Tovuzda yaşayış evi yanaraq külə dönüb, 2 nəfər xəsarət alıb. Hadisə rayonun Alakol kəndində qeydə alınıb. Kənd sakini Şəmşət Məmmədova məxsus 500 kvadrat metrə ərazisi olan evin yanar konstruksiyaları külə dönüb. Hadisə nəticəsində ev sahibi Şəmşət Məmmədov və onun həyat yoldaşı Aybəniz Məmmədova evdən uşaqları çıxaran zaman müxtəlif dərəcəli yanıq xəsarətləri alıblar. Birinci qışqırtı eşitdim. Qışqırtı eşitdim. Çıxdım çölə, çölə çıxan gördüm tüstü qalxır. Üçdən yanırdı, qırşa yanırdı. Yani sonra o yüzden komşular da tökülürlerdi. Zengelen, ne bileyim, pacar nezide, onlar zengelenirken ani Mahmet Elç 10-15 dakika hemen o pişi kırşıyı göttü. Bir de gördük ki, gel, şey, ışık düştü içeri. Bunlar da kışkırdı. Dedim ki, ay dedim, dersen bunların evi yandı. Geldik, baktık ki buradan alıştı birinci. Alıştı böyle, inan aynaven deli yandı, böyle ağrılıştı, töktü her yeri. İlkin versiyaya görə hadisəyə səbəb elektrik sayğacında yaranan qısa qapanma olub. Faktla bağlı araşdırma aparılır.